vaxtınız xeyrl olsun qardaşım bu gün itladis sipah tərəfindən hutdan 20 nəfərdildilər zerbaşət mindən apardılar anamı və atamı vurduldular atamın maşınını sındırdılar e, və mən çətiraz elədim ki bu maşın mənimdir maşından biləmi qurtuldular və axırda da rəislərin danışdım suiçalandan sonra tayləd ilə xanvadama aparmaqla təhdid elədilər ki maşını ver özümüzünə aparacağıq və dedim ki sizin buna hüququnuz yoxdur zaten hüqumsüz gəlmişdiniz hükümsüz evəcildilər, üç üstünə o qöctdülər və heç dəyər yox idi o vərəqlər, içə göctdülər. İstadımı maşının içində gördüm tutuqlanmış bir vəziyyətdə. İstadım danışan, məni maşından sürtdədilər. Məni təhdid elədilər ki, 100-ə mincəleh maşını aparaq və mən kilidləri bilərlərinin alanından sonra vermədim. Ə, və gördüm ki elə həmsərim də dəsibdi və parlılar məsbur oldum da ordan ayrılam və ki sonra ev dəşim danışmışdı bilələrindən və demişdi ki mən heç bir şey görməmişəm xanımımın yanında durmaq istəmişəm və onu bir 5-10 dəqiqədən sonra biraxıb getmişdilər